Onlar balaca dünyalarını rəngləndirən oyuncaq gəmiləri, təyyarələri Odlar Yurdunun paytaxtında təşkil olunan bu möhtəşəm festivalda canlı görmək şansı qazandılar. Dünyanın ən qabaqçıl hərbi texnikalarının, qeyri-adi texnologiya nümunələrinin nümayiş etdirildiyi Texnofest Azərbaycan, Bakının balaca sakinləri tərəfindən də maraqla qarşılandı. 4 gün keçirilən festivalın balaca ziyarətçilərini daha çox dəmir quşlar heyrətləndirdi. Texnofest burada keçirdiyi üçün mən çox sevindim və Türkiyə və Azərbaycan qardaşlığı həmişə davam edir və davam edəcək. Mən çox sevinirəm, çünki mən bir dəfədir festivala gəlmişəm və mən istəyirəm ki, heç vaxt düşmənçiliyi olmasın, dostluq birliyi olsun. Festivalda səma fatihlərinə olan maraq göstərdi ki, bu balacalar arasında sabahın aviatorları, mühəndisləri, alimləri yetişəcək. Bu çox gözəldir və maraqlıdır. Mən sevinirim ki, mən buradayım. İlk dəfədir bu festivalda iştirak elədim. Yaxşı ki, burada iştirak edirəm. Çox gözəldir. Bütün uşaqları təbrik edirəm. Mən burada olmağımı çox şadam. Yaşasın Azərbaycan müstəqillik. Bütün uşaqların xoşbəxt, rahat yaşaması üçün hər birimiz məsuliyyət daşıyırıq. Sağlam gələcəyin yetişməsinə onlara daha gözəl dünya qurmaq arzusu ilə. Nübar Rzayeva, Nuran Ələkbərli, Röya Qarabağlı, Mədəniyyət Xəbərləri.